Eşhedü en la ilahe illallah. Eşhedü en la ilahe illallah. Ramazan ayında demək olar hər bir müsəlman Allah rızası üçün oruç tutur. Bu oruclarda onlar öz günahlarının bir qismini yumuş olur. Bununla əlaqədar Şəkinin Aydınbulaq kəndində yerləşən Hacı Mirələkbər Ağa ziyarətgahında iftar süfrəsi təşkil olunur. Belə iftar süfrəsi isə bütün müqəddəs ay boyunca verilir. Təşkil olunan iftar süfrəsinə hər gün 80 nəfərə yaxın qonaq dəvət olunur. Biz Azərbaycan Ziyarətçilər kitabında adı keçən Mirələkbər Ağa ziyarətgahının qarşısında durmuşuq. Hər il olduğu kimi bu ildə də Həsən müəllimin yardımı ilə iftar süfrələri verilir. Yəni bu süfrələrdə oruçlular hər gün istədiyi qədər gəlir, istifadə edə bilirlər. Məclisdə kənd əhalisi ilə yanaşı, digər kəndlərdən və şəhərdən gələn qonaqlar da iştirak edib. Adı çəkilən ziyarətgahda bir neçə ildir ki, belə süfrələr təşkil olunur. Cənab Prezidentimiz bütün iftar süfrələrinə sayğı göstərir. O cümlədən də biz də onun o gözəlliyinə, dəstəyinə biz də fərəhlə dayanırıq. Biz onun bu müqəddəs dinə, İslam'a göstərdiyi saygıya görə ona çox minnətdarıq. Bu gözəl Qur'an-ı Kerim'i çap etdirmiş və onun bir nüsxəsini də bizim bu meçidə, Hacı Mirələkbər Ağa meçidinə hədiyə etmişlər. Hər gün təşkil olunan məclislərdə iştirak edən və müxtəlif yerlərdən dəvət alan qonaqlar isə öz növbələrində təşkil olunmuş iftar süfrəsindən çox razı qaldıqlarını və belə savab işlərin keçirilməsində əmək olan insanlara öz minnətdarlıqlarını bildiriblər. İlahidən arzulurlar ki, həmişə bizim iftar süfrələri bugünkü kimi ruzili, bərəkətli olsun, bütün iftar süfrələri demək bərəkətli olsun və xalqımızın həmişə arzuları həyata keçsin. Bugün Aydınbulaq məscidində iftar etdik. İftarı təşkil edənlərdən Allah razı olsun. Çox mübarək bir gecə yaşadıq. Allah Taala razı olsun hər birinə. Biz bir 60 illər ərzində belə bir tədbiri, belə bir günü görməmişdik. Belə günləri bizə göstərən Rəbbimizə və onun yerdə olan vasitəçilərinə çox sağ ol deyirik. Allahımıza şükür edirik. Oruc insanları paklığa, ədalətə, şükürə, birliyə və bərabərliyə, nəfsi tərbiyə etməyə, haramdan çəkinməyə, vacib buyurulanlara əməl etməyə çağırır. Bu ayda insan iradəsini gücləndirib nəfsini tərbiyə etmiş olur. Öz dözümlüyünü yoxlayır, əxlaqını pisliklərdən qoruyur. Mübarək Ramazan ayında hamımızı səbirli olmağa və Allah yolunda xeyirxah işlər görməyə dəvət edirik. Allah oruc və namazlarınızı qəbul etsin. Pərviz Səlimli, Raqif Cəfərov, Kanal S, Xəbər.